Gürcüstanın Marnuveli rayonunda 1993-cü il təvəllüdlü Azərbaycanlı gənc qətl edilib. Reportun yerli bürosu xəbər verir ki, bu barədə ölkənin Daxili İşlər Nazirliyindən bildirilib. Məlumata əsasən qətli törətməkdə şübhəli bilinən 3 gənc saxlanılıb, onlardan ikisi keçmişdə məhkumluq həyatı yaşayıb. İstintaqla müəyyən edilib ki, hadisə qisas zəminində baş verib. Saxlanılan şəxslər sentyabrın 18-də gəncin əl qolunu bağlayaraq idarə etdikləri avtomobillə onu bir kəndə aparıblar. Daha sonra üzərinə ağır əşya bağlayaraq onu su kanalına atıblar və nəticədə gənc ölüb. Ağırlaşdırıcı hallarda qrup halında qəsdən adam öldürmədə günahlandırılan şəxslərdən ikisini 7 ildən 17 ilədək ağır cinayət barədə polisə məlumat verməyən üçüncü şəxsi isə 3 ildən 7 ilədək həbs gözləyir.